Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Səlahiyyətli orqanın tavuşdan kəndlərin verilməsi ilə bağlı qərarı yoxdur. Yəni bu qərar səlahiyyətli orqan tərəfindən deyil, prinsiplərə və xəritələrə əsaslanaraq başqa dairədə verilib. Axar az xəbər verir ki, bunu Ermənistanın müxalif Hayastan fraksiyasından olan deputat Anna Qriqoryan deyib. 9 noyabr bəyanatında bu ərazilərlə bağlı müddəa var idi, lakin sonradan ləğv edildi və Əskiparada Rusiya bazası peydə oldu. Yəni deyə bilərik ki, noyabrın 9-u da bu müddəanın mətndən çıxarılması ilə bağlı razılaşmalar olub, onun icrası sonraya planlaşdırılıb, Qriqoryan bildirib. Qeyd edək ki, Azərbaycan Qazaxın işğalda olan 7 kəndindən ilkin mərkələdə anklav olmayan 4 kəndinin qaytarılmasını tələb edir.